Selamlar ve saygılar aziz ve değerli milletimiz. Her vaktiniz hayırlı olsun. Bugün de başka bir programla bulunuzdayız. Yani ömür oldu da sizinle beraber milletimizin başında olan belaları ve göreceği işlerimizi ve sonuç itibarıyla yola çıktığımız yolun çetinlikleri ve o çetinliklerde neler elde ettiğimizi zaman zaman burada sizinle danıştık. Biz bir mücadele değil. Yani normal bir televizyon değil. Bunu niye demek istedim? Çünkü gerçekten de başka memleketlerin, başka televizyonlara baktığımızda da biz gerçekten bir mübarizeni burada sizinle danışırız. İster tarih olsun, ister edebiyat olsun, dil olsun, kültür olsun, çevre meselesi olsun. Orada bir milletin sesi olmak istiyoruz. Milleti ki orada yaşıyor, o vatanın da sesi olmak istiyoruz. O vatanda yaşayan her bir canlının da sesi olmak istiyoruz. O sebeple de başka televizyonlarla bizim farkımız budur. Dertli danışırıq, deyince ne oluruq? Bu da esas bu mücadeleden doğulur. Yani biz bir başımıza değiliz. Umut ediyoruz ki bir gün devletimiz olsun, çok ince ince meselelerden, hünerin güzel güzel kollarından, edebiyatın inceliğinden burada size söz sohbet edelim. Ve evlatlarımızın geleceğini nice temin edeceğimiz sohbetleri burada sizinle danışabilir. Ancak gün beledir, durum, vaziyet beledir. Biz özümüz de bu vaziyetten razı değiliz. Yani bir tane bir televizyonda çalışan bir gazeteci, bir siyasi şerhçi, ne bileyim adın ne koysan koy, edebiyatçı, araştırmacı, kim olur olsun, ne hangi konuda çalışırsa çalışsın, birbaşa büyük bir milletin derdinden, büyük bir millet hiç onu asimilasyona uğranmış, onun çetinliklerinden danışmak mecburiyetindedir. O sebeple de görürsen ki şairlerin şiiri, şair yazanların hikayesi, musiki çalanların musikisi, tiyatro oynayanların tiyatrosu, hamısı bu milletin özleminden, bu milletin derdinden danışır. Ve biz de istisna değiliz. Biz de çalışırız. Onlar iki televizyona çıkabilirler bu rəviyyədə. Onların da sesi olaq. Ne kadar başarırız? Belli ki çok az. Belli ki o kadar gücümüz yoktu. Bütün dişte, bütün farklı farklı alanlarda çalışan insanların çabalarını burada nümayiş etdirə bilək. Birbaşa o çətinlik ki, rəsanəmiz azdır. Onun yanında bir de ki, sıkıntılar vardı. Düşünün, içeride bir çox fəaliyyətlər gedir. Onları yardım etmək lazımdır. Onların yanında olmaq lazım. Onları alqışlamaq lazımdır. Onlara arxa durmaq lazımdır. Çox zaman düşünürük, onlara adın dilə gətirsək, o insanları alqışlasaq, onlara daha da çətinlik yaradacaq. Bu sıkıntı çok üzücü bir şeydir. Bir seçenden üzücü bir şeydir. Yani sen olup biteni de öz içimizde bir sansür ediyoruz. Niye onların daha çetinliğe düşmesinler diye. Son zamanlarda da bilirsiniz, tekrar olacaktır belki de bazılarının. Ancak ders almamız gereken meseleler vardı. Felaketler gelirler ama insanlar o felaketlerden ders alırsa çok başuca, çok güzel ilerleye adımlayacak sonuçları ortaya koyabilirler. Konya zelzelesi ve ondan sonra da gördüğünüz Türkiye'de de zelzele baş verdi. Yani ilk başta biraz zelzele ve felaketten danışaq. Bəli, milletimiz birbaşa devletimiz yoktur anlamında devleti bir kenara bırakıp devletten hiç isteği olmayıp ve bugüne kiminde Xoyda yaşayan zelzelezedeler, felaket yaşayan insanların yanında olublar. Onların yiyip içeceği, onların hatta çok kısmı da çadırları, isinecek paltarı, belki sobaları, buharları, bunların hamısını temin edip de. Yani bir millet olarak herkes elin taşının altına koydu ve Xoydakı aziz bazı kardeşlerini, analarını yalnız bırakmadı. Ve Türk olduğunu da burada herkes gördü. Çünkü Türk Türkçe kardeştir. Türk Türkçe
çətin gündə yalnız bıraxmaz, istər hansı zürafiyyədə yaşasa da, biz bunlara da şahid olduq. Və bildik, düşündük, gördük ki, bütün dünyada nələr olur olsun, kim kimin yanında durur dursun, amma zor gündə biz türklərin yanında türklər dururlar. Bunu niyə deyirəm? Yəni, çox şeylə həll oldu. Bir çox məsələlər, indi millətin sıxıntıları, ən azı budur ki, qan axıb, insanlar eşikdə, sazaqda, soyuqda, qarın içində ölmədilər. Bəlkə millətimiz qoydakı zəlzələzədələrin yanında olmasaydı, əminəm ki, bir çox insan sazaqda, soyuqda öləcəkdi. Bir çox insan xəstələnib, yataqda yatacaqdı. Ölümlə əl və yaxa olacaqdı. Amma bunu millətimiz o yaranın qanını dayandıra bildi. Ancaq bunları ev sahibi edəcək. Bunları o beytulmaldan haqlarını alacaq. Bunları koneks verəcək. Millətimiz bu işi görə bilirmi? Bizim millətimiz bu işi əslən görsünmü? Görməlidirmi? Yəni, Milli Hərəkat, Azərbaycan Milli Hərəkatındakı insanlar gerçəkdən də bu ağır işləri, projələr ortaya qoya bilirmi? Əslən, o büdcələri təmin edə bilirmi? Etsinmi? Bunun qaynaqları varmı? Bu məmləkətdə, o çevrədə biz yaşayırıq. Deyək ki, burada buranın maliyyatından, vergisindən tutalım Azərbaycan, Güney Azərbaycanın ustanlarından, neçə ustanından, şəhərlərindən maliyyatı, ya hətta və hətta tənha, yalnız xoyun maliyyatı, məsələn, 5-10 il mərkəzə göndərilməyəcəkdir. Öz qazancı, öz mədənlərindən, qızıl mədənlərindən, daş mədənlərindən və bir çox mədənlərindən özünə ixtisas tapacaqdır. Və buna yardım olacaq. Yəni, bu şəhər istəyir ki, yerdən ayaqda dursun. Bizim bu gücümüz var mı? Biz bu cür projələrə imza ata bilirmiyiz? Yəni, kağıt üstündə deyək ki, bu işlər görünsün. Bu qədər, məsələ, bina tikilsin. Şirkətdə gəlsinlə bina tiksinlər. Uzun müddətli bir çoxlarını bilə əvəz və başqa qismini də uzun müddətli faizsiz van verilsin. Biz, Güney Azərbaycan türkləri, devlətimiz yoxdur. Biz gedib devlətin yerinə bu təsmini tuta bilir miyiz? Bunu düşünməmiz lazımdır. Bu devlət bizim devlətimiz deyil, gerçəkdir. Ancaq bu işləri kim görəcəkdir? Bizə devlət kimi göstərən, başımız üstə durub, hətta bizi kömək etməkdən yox, kömək edənlərin qarşı çıxan bir ünsürlə nə etməmiz lazımdır? Onu vazgeçməmiz lazımdır. Hə, öz işinə baxa, keyfinə baxa. Və keyfinə baxa da bizi çalıb çapa apara da mı? Yoxsa başqa bir işlə görmək lazımdır. Məhəmməd bəy, mən son sözü verəcəyim istə sizlərlə buradan salamlayıram. Yadımdan çıxdı, bağışlayın. Sanal mediada da mən gördüm. Bəzi milli düşünər dostlarımızın da yazılarında da gördüm. Ki biz dövləti pasuqlu etməmiz lazımdır. Dövləti istəməmiz lazımdır. Bu istəmək, dilənmək deyil. Ha. Diqqət etmək lazım. Dilənmək deyil, onun qapısına gedib yalvarmaq deyil. Bu bizim haqqımızdır. Bizim toprağımızdan istihsal edib də, bizim topraqlarımızdan vergi alıb, maliyyət alıb da mərkəzə götürülsən, onu öz bindi fəlakəsədələrə ixtisas verəcəksin. Bu istək dilənməklə fərqlidir. Amma bizimkilər, bir çoxları mən gördüm Məhəmməd bəy, məələsəf istəyirəm bunun üstündə sizin də fikrinizi alan, belə düşünürlər ki, biz bütün işləri özümüz görməliyik. Axı, bütün bu işləri, ev tikməkləri, bunları biz görə bilərmiyik mi axı? Əsən, niyə görək ki? Yəni, bizim vaxtı bunun qaynağı var, bunun qanunu var, bunun yasası var, bunu devlət öhdələnməlidir. Əsən, bu fəlakətlərə büdcələr ayrılmışdır. Bu büdcələrdən xərclənməlidir. Niyə bə bizimkilər, bizdən alınan maliyyətlər İsfahana, Kirmana, Simnana, İsfahanın büdcəsi 4 dənə bizim ustan qədər olur. Bir ustandır, bizim 4 ustanımız, 5 ustanımız. Güney Azərbaycanın kökü qədər, hələ bəlkə də kökündən daha çoxu bir dənə tək İsfahana ixtisas tapır. Onlar bə niyə demirlər öz fəlakətimizi özümüz həll eləməliyik? Niyə Beytulmaldan, büdcədən ixtisas tapılıyor? Bizə gələndə bizimkilə deyildi, yox, bu boşda, bu bizim devlətimizdir. Devlətimizdir, amma bizi kəsir aparır axı bəl. Kəsməsə, hə, haqlısınız. Bu işləri görə bilirik. Amma kəssə, biz bu işləri Məhəmməd bəl görə bilirikmi? Və
Dövlətə nə etməmiz lazımdır? Mən sizdən fikrinizi alım. Buyurun, söz sizdə. Məsud bəy, sizi və Günaz TV-nin hörmətli izləyicilərini salamlayıram. Keçən proqramla müqayisə edəndə bu gün səsim biraz yaxşıdır, amma hər halda ki, nə üzr istəyirəm. Əgər səsimdə biraz biləxərə onları yoran, demək olar bir tem vardı. Hər halda üzr istəyirəm. Baxın, istər Xoy zəlzələsi məsələsi ola və istər Urmuç ölü məsələsi ola və istər bizim başqa qonularda olan fəlakətlərimiz və çətinliklərimiz ola. Hətta qadın məsələləri ola, uşaq evlilik məsələsi ola, uşaq işçilik məsələsi ola. Bunlar hamısı məsələdir. Biz bir şeyi hər zaman burada dilə gətirmişik televiziyonda və şəxsən ona da inanırıq Məsud bəy. Ən azı bu televiziyonda bilirəm elə bu televiziyonda çalışanlar özür düşünürlər, siz özür düşünürsünüz, mən özür düşünürəm ki, bizim bu dərdlərimizin, bizim bu acılarımızın yalnız və yalnız bir dənə çarəsi vardır. O da Güney Azərbaycanın bağımsızlığıdır və ta Güney Azərbaycan bağımsızlığını əldə etməyincə və orada bir dənə nation state, milli dövlət qurulmayınca bizim bu müşküllərimiz həll olmayacaqdır. Buna biz inanırıq. Amma bir məsələ burada ortada vardı. Aya biz hər şeyi tətil eləyək, çəkiləq oturaq bir qıraqda, tamaşa eləyək, görək bir gün qərardır bu dövlət qurula və bizim müşküllərimiz, məsələ, bayaq dedim, Urmuç ölümüzü su ilə dolduraq, qadın problemlərini həll eləyək, üzr istəyəm, uşaq evliliyinin qabağını ala, ya Xoyda zəlzələ zədələrə demək olar ev tikə, onlar indi alan bir nəmsi qışda demək olar qarın altında qalıblar. Biz heç görməyək ki, bizim bu dövlətlə heç bir ilgimiz yoxdur və bizim gələcəkdə bir dövlətimiz gələcək. Eynən o bəziləri ki, o imam zəma gözlüyürlər və o əncümən o cətiyə və əmsalı bunların zehniyyətinə tərəf gedirlər. Xeyr qardaşım, bizim də axı bir nəmsi vəzifəmiz varımızdır. Məsələ buradadır. Bəziləri də Məsud bəy söz gətirir, mən belə istəyirəm, mən diqqət edirəm, ittifaqən. Onlar ki, deyirlər, biz bu dövlətdən bir şey istəmərik. Ümumən, mən demirəm hamısı. Mən deyirəm, mən gördüyüm və mən tanıdıqlarımın çoxu. Yaxşı, ümumən, onlardılar ki, heç o gələcək Azərbaycan nation state-ini qurmaq üçün də ciddi bir çaba onlardan görmürük. Ciddi bir hərəkət onlardan görmürük. Onun üçün deyirəm bir münfəilanə, bir münfəilanə, bir infial halətində bir tutum ya demək olar baxış açısı sərgiləyən insanlardan umumən bunu görürəm. Və tam tərsinə, onlar ki, ittifaqən deyirlər biz dövlətin də bir gün gedib yaxasından yapışaq. Hətta onlar ki, demirlər yaxasından yapışaq, bu deyirlər gedək biz hükumətdən bunu istəyək. İttifaqən onlardırlar ki, elə Azərbaycan, gələcək Azərbaycan milli hükumətinin yaranmasında və qurulmasında elə indidən çaba göstərən adamlardır. Baxın, bizim bir dənə dərdimiz budur, Məsud bəy. Bir teydad oturublar qıraqdan fəqət tamaşa eləyirlər. Nə meydanda büyün üçün bir iş görürlər, yəni açıqcası deyim, gedib heç vaxt bir fərmandarın, bir imam cümənin, bir ustandarın qapısını döymürlər. İndi bu döymək iki cür ola bilər, ya mutalibə halət olar, ki, həqqi də birinin mutalibəsi ola əlbəttə. Kimsənin həqqi yox deyə sən niyə getdin dövlətdən mutalibə elədin. Qardaşım, dövlət mənim var yoxmu tutur əlimdən alır. Ya mübarizə haləti ola bilər, yəni intiqad haləti ola bilər. Ya mutalibə haləti ola bilər, ya mübarizə haləti ola bilər. Hər ikisini də görənlər məncə doğru iş görürlər və mən hamısına saygım var. Zatən özüm də orada yaşadığımda bu hər iki çərçivədə fəaliyyətim olub. Yəni həm mutalibə, həm mübarizə adım qoyaq. Yeri gələndə gedib görüşmüşük, ya bir yazı yazmışıq ki, bu işi görək, yeri gələndə intiqadı bir yazı yazmışıq, ya gedib intiqad eləmişik ki, niyə bu iş olunmur? Xob, qardaşım, sən bunların hamısını tətil eləyəcəksən. Gələcəkdə Güney Azərbaycan Milli Hükuməti qurulacaq və bu dərdlərin hamısına çarə qılacaq. Tamam, çox gözəldir ittifaqə. Axı, onun da uğrunda fəaliyyət eləmişsiniz.
Onlar ki intiqad edir, onlar deyir. Ama Məsud bəy, ümumən özdə deyirəm, mən kolli danışmıram, hamısını demirəm, deyirəm, mən gördüyüm və tanıdığım adamlar əsasında danışıram. Güney Azərbaycan Milli Hökumətinin qurulmasının doğrultusunda da axı biz onlardan bir ciddi fəaliyyət görmürük. Ki deyək həm də bunlar deyirlər ada biz bu Cümhur-i İslamın pərvəndəsini bükdük, bağladıq, ağzına qıfıl vırdıq, qoyduq bir kənara. Bizim dərdimiz madəm ki Güney Azərbaycanın istiqlalından geçir, biz büyündən ona odaqlanırıq. Baxın Məsud bəy, bu sözü danışanların biri mənə hər zaman da dilə gətirirəm, amma eyni halda deyirəm ki, biz eləyə bilmərik. Bu bəhaniyə ki, bizim bütün dərdlərimizin çarəsi Güney Azərbaycanın bağımsızlığından geçir. Bu bəhaniyə eləyə bilmərik. Bugün nəmsi mütalibə demək olar, mehver fəaliyyətlərin qabağını alıq. Mübarizə mehver fəaliyyətlərin, intiqad mehver fəaliyyətlərin qabağını alıq. 3-4 dərdəlim var. Bir, Məsələn, qəbul edək ki, bugün nəmsi orada yaşayanların bir teydadı, biləxərə ya dövlətdən hüquq alırlar, aylıq alırlar, karmənd ailəsidirlər. Yox, əslən, dövlətdən hüquq almır. Bəli, şəraiti bir cür ki, bu mübarizə məfhumunda meydana çıxa bilməz. Ailəvi şəraiti, şəxsi şəraiti bir cürdür. Biz niyə onları xəli silah eləyək? Mənim əsas sözüm budur. Qardaşım, qoy o da getsin mütalibəsini eləsin. O da getsin yapışsın bir dənə İmam Cümənin yaxasından, bir dənə ustanların yaxasından, bir dənə vəzirin yaxasından, bir dənə millət vəkilinin yaxasından. Getsin desin ki, ha, Urmu Gölü qərar idi. Dəhi fəcrdə əlbəttə 100 seri bu qərar tikrar olub. Ha, işim onunla yox. Bəlkə bu proqramda da danışacaq. 100 seri də deyəndə mən biraz iğraq eləyirəm. Bəli, ən azı 10 seri bu qərar hey tikrar olubdu. Və son qərar bu idi ki, dəhi fəcrdə qərar idi Urmu gölünə demək olar o Zab çayından su gəlir. Və hələ gəlmədi. Yaxşı, nə edək? İki yolumuz var, Məsud bəy. Elə Xoy zəlzələsi də budur. Baxın, Ustamların mordində bu İskan tərhlərində bir sual soruşurlar bu kəmplərin mordində. Bilmirəm Məsud bəy görübsən ya yox. İkaş deyirəm da mütəəssifanə bizim dərdlərimizin biri də Cünaz TV-nin bu vəziyyətidir. Bu, yəni bu imkan ola. Ələn mən bunu danışanda bu videonu oradan göndərək və pəxş olunur. Xəbərnüqar sual soruşur. Ustamlar başın salır aşağı gedir. Xəbərnüqar daldan çağırır ki, mən səndən sual soruşdum. Deyir cavabını verdim. Və cavab bu idi ki, başın salı başa gedir. Kəmpdə qalan insanların mordunda xəbərnigar sual soruşur. Baxın, biz bu dövlətinə indi üzbəyüzük. İndi nə inəyək? Vəziri Keşfər bir əslən Connex məsələsi dəsturi kari dövlətdə də başlan, burasın fazəri deyirəm, çünki eyni cümləsini istədim dilə gətirəm. Yoxdur. Əslən, dövlətin planında və bərnaməsində Connex təhvil vermək yoxdur. Xoyda zəlzələ zədələr. Bilirik də ki, təkcə Türk koneksiləri də ki, təmin olunubdur. Güney Azərbaycan milləti tərəfindən olunub. İndi bəzən millətçilər olub, bəzən elə millət olubdur. Hər halətdə millət və millətçinin bir-birindən çox da ayırmaq doğru deyil. Onların tərəfindən, dövlət tərəfindən bilinəcəm bir dənə koneks ora qoyulub. Quzarışlar vardı, baxırıq, görürük ki, kətlərdə ki, mutləqa hətta şəhərdəki kəmplərdə də doğru düzgün nə hamam var, nə dəstşüyü var. Məsud bəy, elə 20 gün oldu Xon zəlzələ əsas qalıb. Yəni, bu insanların bir yuyunmağa ehtiyacları vardı, noxuşluqların qabağını almaq üçün bir behdaşlı dəstşüylər lazımdırlar. Kətlərdə ki, mutləq əslən belə bir şeylərdən xəbər yoxdur. Bu qarın altında neynəsin? Günün qabağında yunsun. Qardır. Qışdır. Yaxşı. Və İndi bunları, Məsud bəy, sən söhbətlərində də işarə elədin. Aya, bütün bu işləri biz millət olaraq əslən görə bilərik. Sən van verə bilərsən o ev sahibına ged evin düzətçinə. Tərəf evini qoyub orada, zatdır, durbin xəbərnigar gedib də oradan zat eləyir, quzarış götürür. İş farsça da danışa bilmir, türkçə danışır. O, mən Deutsche Welle-də baxırdım, onlar özləri tərcümə eləmişdilər. Deyir, mən evimi bimə eləmişəm zəlzələnin qarşısında. İndi bimə deyir, 3 milyon yarım sənə həqqi bimə təəlluq tapır. Mən biməyə deyirəm ki, mən sənə 300 milyon verirəm, sən bu evi düzətməyə təhvil ver işinə. 3 milyon yarımına nə iş görmək olur? Baxın, bütün bunları mən fəqət 3-4 dənə işarə elədim, ama Məsud bəy, titr var işarə elədim.
Bilirəm siz də xəbərləri izləyirsiniz, elə bunlardan daha çoxunu siz də bilirsiniz və hörmətli izləyicilərimiz də bilir. İndi bunları millət tək başına nə iş görə bilər? Qardaşım, millət eləyə bilərdi 5 dənə yebişmə vəsailindən, behdaşlı vəsailindən, çadır, filan, behman bunları ala göndərə, çox sağ olsun, göndərdi də. Yax cəslən, duraq deyək, millət eləyə bilər xoydakılara belə apara hamısına bir-bir ev də tikə. Fərz eləyək ki, eləyə bilməz əmələn. Bəli, eləyə bildi, fərz eləyək. Qardaşım, Urmuqöl məsələsində eləyəcək. Uşaq evlilik məsələsində eləyəcək. Uşaq işçilik məsələsində eləyəcək. Bunları indi, bismillah, hər zadı tətil eləyək. Bayaq dedim, bükək qoyaq qırağa, xəfər çəkək aşağıya, deyək ki, gələcəkdə Güney Azərbaycan milli hükuməti yaranacaq və bu müşküllər əll olacaq. Bir, əvvələn o hükumətin yaranması üçün çaba göstərmək lazımdır və onlar ki, bugün intiqad edirlər ki, niyə dövlətdən istəyirsiniz, özləri bu qonuda lap sakit olan adamlardandır. Yəni, gələcək milli hükumət üçün də çaba göstərmirlər. Məsələn, sözlərim tikrar oldu, cəmbəndə eləyirəm, verəm sizə, bağışlam. İkincisi, gərək yapışasan yaxasından bu dövlətin. Və üçüncüsü, dedim, bir teyflər də vardı ki, qardaşım, şəraiti zindəcanlıqları icazə vermir ki, duralar qan-qan deyələr. Vəl Azərbaycan sevirlər. Əlaqələri var, ürəkləri yanır. O da eləyə bilir mütalibə ədəbiyyatıyla danışa. Biz nə həqqinə o xəli silah eləyirik? Niyə ona həmlə eləyirik? Xob, sən başarırsan qan-qan deyək. Sən başarırsan, get yapış standartın yaxasından. Amma biri də ondan mütalibə mehver danışır. Qoy o da öz sözün desin. Başla Məsud bəy, mən səy elədim. Fərqli yönlərdən bu məsələyə baxam. Buyurun, sizdən də işləyək. Bəlkə sizin fərqli baxışınız olar. Danışanda mənim bir getmişdəki o təcrübə etdiyim günlər yadıma gəldi. Heç yadımdan çıxmaz bu türkçə şiir yazmaq əncümənlərdə belə əcaib kimi olurdu. Hətta bizdən o qabaqçı nəslin yanında türkçə şiir oxuyanda çıxır, çanda işi deyirdi. Boşlar, bu nə türkçə şiir, nə mənədə axı, gəlsibi də oxuyur. Yəni, rəsmin özlərində bir qorxu vardı. Geçmiş nəslə o cür təəssüflə, o cür bir dənə demoli rəvani məsələ var idi. Özləri qorxuydular əslən. Öz dillərində yazdığı şiirləri, bir-birlərinin oxuyanları, gördüm şairləri bir evlənəcə edilir, amma əncümənə gəlində illa billa bir kəs dilinə gətirmirdi. Heç yadımdan çıxmaz. Xoydan ilə qovulduğum zaman, yəni əncüməndən qovuldum, sonra xoyun özündən də. Hər həftə əncüməndən qovulduğumda hər həftə durub gedirdim şeyə, Urmiyəyə. Orada da getdiyimdə sözləri də bu oluydu. Madəm səni əncümənə qoymurlar, sən niyə gəlsin gənə? Madəm orada məmurlar var, siz niyə gəlsin oraya? Dedim, qardaşım, Urmiyə olduğum zamanda neçə dən əncümən getdik, tətillərdə qurduq, tətillərdilər. Ayı 7 əncümən açdı, özdə açdı, getdi. Hətta İlşadın içində, yəni vizarət İlşadın öz, İlşad İslami Urmiyənin öz saxtımanın içində Məmməd bəy. Əncümən açdılar, orada getdim. Yadım, heç yadımdan var. Bizim bəzi bəyəxilər dediniz, o teyf var məələsəb. Dostlarımız var, deyir ki, sən nəzir olu, gedirsən onlar ki, məmurdurlar. Onlar ki, bilirsən ki, hənəmənəni zəbd edirlər. Gelirsən orada niyə danışsan? Gelirsən orada niyə şeir oxuyursan? Gelirsən orada niyə adamların şeyini tənqid edirsən? Ya təşrih edirsən? Niyə? Niyə gelirsən kitabxanaya millədə bir dənə kitabın haqqında niyə söz söhbət edirsən? Bilirsən ki onlar məmurda, bilirsən ki bilərdə. Hər zaman heç yadından çıxmaz. Sözüm bu olurdu. O yerlər mənim yerimdir. O imkanlar mənim imkanımdır. Kitab haqqında danışmaq mənim haqqımdır. Məmurun haqqı deyil. Şehir əncüməni fərq eləmir, hay harda olsa mənim şehir əncümənimdir. Gərək mənim dilim, bəxti bu məmləki, bu bölgə bizim bölgədir, bizim dilimiz də gərək burada hər yerdə səslənir. Və zaman-zaman da bunun nəticəsini gördük. Yəni bunun nəticəsi nə oldu? Əncümənlər ki, %90-ı fasadı, heç %5-ə qalmadı. 5 dənə əncüməndən gün döyüdük yarımı, kullan Türkçədir. Fasca şeir oxuyanlara xor baxılırdı. Yəni, əsən ciddiyə almırdılar. Halbuki, ondan qabaqca türkçə oxuyanlara ciddiyə almırdılar. Bizi baxırdı. Məsələn, burunlarını tuturdular. Bağışlayın, belə deyim. Burunlarını tuturdu. Niyə dəyişdi? Niyə dəyişdi? Qardaşım, o alan mənimdir. O haq mənimdir.
Oradan qovar başqa yerə gedirəm. Ondan qovar başqa şəhərə gedirəm. İstəyim deyim ki, biz gerek o dediğin kimi onu mən özümü haq bilməm lazımdır. Urmu Gölü sulanması mənim haqqımdır. Çünki mən orada yaşayıram. Xoydaşı milletin zəlzələdən qurtulması, onlara ev tikilməsi, onlara van verilməsi, onlara koneks verilməsi devletin vəzifəsidir. Yəni o milletin oradakının haqqıdır. Oradakı almasa, mütalibə etməsə, qapısını döyməsə, abrını töhməsə o devletin, o orqanın, o farmandarın, ustandarın, Hilal Əhməd rəisin, hər kəsi İmam Cümənin, gerisi İmam Cümən danışır, namazı qılmışsınız, qəbul olsun. Orada soru çünki İmam Cümə, sən Allahın adamısan sən. Bu da Allahın bəndələri bu fəlakətdə yaşayırlar. Necə başını yerə qoysan, yastığa qoysan, yatsın. Buna deyirlər mütalibə gəlir. Dərəl deyir ki, burasın adamın əngindən o dişlərini doldurasan qarnını. Yox. Adam kimin gedirsən, o deyirsən ki, bu ne etmez? Bəs sən burada nə qarəsən? Niyə bunu böyüyün, aqsaqqalın, nə bilim, liderin rəhbərinə göndərmirsən? Yəni bu adamları hər yerdə yaxasından yapışmaq lazımdır. Yaxasından yapışmaq da, deyirəm də, boğazına yapışmayacaq. Herkes gücü gedir. Mütalibi gelip buna deyirlər. Biz o felaket yaşamışıq, o felaketten kurtulmağa devletin vazifesi var. Bizim zehlimiz gedir, bizim düşmənimizdir. Hamımız bilirik. Ama hem öz devletimizi kurmağa, hem bu haqqımızı almağa, biz haqqımızı yalnız, Mehmet Bey bu çok önemlidir. Yalnız bu deyir ki biz o da müstəqil devletimizi quraq. O bizim haqqımızdır. Eyni halda bizim o beytulmaldan, bizim yeraltı, yerüstü mədənlərimizdən, servətimizdən hər nə mənə sökülə bağlı o bizim haqqımızdır. O adam, bəzi bizim millətimiz maalesef bəzi şeylərdə dalı qalıbdır. Utanaraq bunu deyirəm. Bəlkə də bəzilərin acığına gəlsin. Belə düşünürlər ki, elə özləri qazandıqları, çaba göstərdikləri bunlarıncıdır. Başlarına bir bəla gəlsə, dövlətin heç qarədir. Dövlət heç görməyəcəkdir. Demirlər, yerin altı da sənindir. Demirlər, bu su da sənindir. Mədən də sənindir. Daş da sənindir. Qızıl da sənindir. Ağac da sənindir. Bunları çalır, çapır, götürür, aparır. Axı bə. Satır, qoy özü binə. Arfas bölgəsində işə alır axı. Bunlar da bizim haqqımızdır. O ağaclar da bizim haqqımızdır. Urmu gölü dediyimizdə, Urmu gölünü tək üzmək, gedib orada görmək, suyun şəpələnməsi deyil, qayıqa minməsi deyil, yayda gedib orada üzməkdən ötürü deyil. İndi Urmu gölünün yox olması bütün bizim millətin orada yaşayan, onun çevrəsində yaşayan 15-16 milyon insanın həyatı deməkdir. Mən öz həyatıma sahib çıxmayacağım. Xoyda yaşayan fəlakətdə xoylular haqqına yetirməyəcəkdir. Müntəzir olacaq, hükumət quraq. Hükumət qurmaq üçün də heç bir çaba göstərməyəcək. Belə də bir iş olur. Ağa istəmən, quşların, küsüblər onlardan. Xop, quraxı. Qur da, oradan qovublarsa, sən özün qur. Heç yadımdan çıxmaz. Burada bir şeyim, ədəbiyyat programına da dilə gətirmişdim. Məhməd bəy, bəlkə tikrarı olur, uzun zaman bundan öncə də dilə gətirdim. Qovmuşlar, qovan şairlər evcil əncümən düzətmişdik. Gənə də yedi xarda əncümən asıq, giydi qoraya. Qovurdular, çıxanda təhdid edirdilər. Telefon burada biz gələn dəfə gəlsən tutuqlayarıq. Tutuqla. Bu mənim haqqımdır. Bir şairin haqqı odur. Bir millətin də haqqı odur. Millətin haqqı yaşam haqqıdır. Millətin haqqı təmiz hava, nəfəs alma haqqıdır. Millətin haqqı bəyək dediyin kimi, mən nəzi qanun keçim ki, öz içimizdə bəzi bir şey, çox bir şeyləri özümüz riayət etməmiz lazımdır. Yəni, biz hər işi hamısını dövlətimiz olsuna saxlamamamız lazımdır. Uşaqları cıqqıl-cıqqıl ərə vermək dövlət gəlb başının üstündə durmur. Çalmır ki, deyir uşaqları cıqqıl ərə vericinə. Qabağında dayana bilərsən, dövlət də imkan versə, qanun da imkan versə, mallası da imkan versə, sən imkan vermə. Sən o adamlara boyun əymə. Sən onların yalanlarına uymacına. Uşaqları kisik-kisik deyirlər, biz öz tərəfimizdə deyirlər, ətcə-ətcə şeylər, ərə verirlər. Sonra o nəs, nə mən olacaqdır? O nəsl necə tərbiyyə tapacaqdır? O nəsl necə dərs oxuyacaqdır? O nəsl millətə necə fayda göstərəcəkdir? Bunları düşünməmiz lazımdır. Uşağı ilə həmən ərə vermək deyil ki, gəl düşünək ki, bundan sonra başlarına nə gələcəkdir? Biz onun arxasında necə duracaq? Bu əsən qoşa yaşayışdan nə düşünür? Nə
nə daşınır. Hələ sonra bunun o uşaqların da uşağı olar, Məmməd bəy. Fəlakət oradan başlayır. Xo bunu, Məmməd bəy, bunu da bu işləri biz özümüz görə bilirik. Özümüz öz şəhərimizi, özümüz öz küçəmizi təmiz tuta bilərik. Aman, bələdiyyənin şəhərdarının da yaxasına yapışa bilirik. Götürüb başqa aşqalı küçədən aparmayanda aşqalı götürüb apab şəhərdarın qabağına tökmək lazımdır. Tökmən özüm şəxsən tökmüşəm. Şikayet deyiblər. Getmişəm deyim, yığışdırmamısınız. Bu sizin vəzifənizdir. Mən yatım tökəm sizin qapınıza. Millət mütalibəkar olmalıdır. Haqqın istəməlidir Məmməd bəy. Ha o idarələr bizim idarələrdir Məmməd bəy. Bunu hər kəs bilsin. O imkanat bizim imkanatdır. Orada maaş alıb bizə heç iş görməyən adamlar xiyanət edirlər. Elə bizim şəhərlərdədirlər. Bizim şəhərdə yaşayırlar. Bizim küçələrdə otururlar. Havadan gəlmirlər ki. Ayı memleketten de gelmirler. Tutalım belediyede bir sorun vardı. Şehir temiz değil. Parçalar ne menek bu kadar felaket nüzdadır. Tiyyeçiler de olup parçalarda tiyye seçirler. Biz deyirik bize ne? O parçayı kesme geçsek odan geçmiyor. Ailemiz orada parmıyor. Yemirik ki bu parçayı biz temizlememiz lazımdır. Kimin vazifesi? Nil Nizamının, İttilatın, Agahının, ne bileyim. Herhangi bir adamı ki budan hakkı alır. Hə də idarənin qapısına gedə bilmirik. Bu adamları küçələrimizdə tanıyırıq, bilirik. Bu adam Nil intizamı da olur. Bu adam Ağağa da olur. Qapısını deyirsən, qardaşça bu fəlakəti yığışdırın. Bəs siz nə qarəsiz? Pul alırsınız, niyə alırsınız? Gərək biz bilək ki, onlar ki, maşallah bizim beytulmaldan, bizim cibimizdən çıxır o pullar. Onlar bizim için oradadırlar. Bizim için oradadırlar ki, orada, indi ələn xoydu, oğurluq başarıb getməsin. Baxın, onu gəlib bizə minnət eləyən adam, bizim öz içimizdəki adam gəlir, Məmməd bəy, bağışlayın, mən biraz o deyirlər, hissinlə də danışıram. Bizim öz içimizdən adam çıxıb gəlir, deyir ki, hə, bilirsən niyə maşınlara qoymuydular gələlər, onu da xoya yardım elələr. Çünki bəzi maşınları axtarırlar, görürlər, yardımları götürürlər, xoydan çıxıb gedir, məsələn, Makıdan gəlir, gedir Urmiyəsə. Mənim minnəti nə mənədir bə? Onun vəzifəsi nə mənadır? Vəzifəsi oğrunu tutmaqdır da. Vəzifəsi əmniyyəti yerinə yetirməkdir da. Çünki bir nəfər maşından gəlsə bir dənə köməyi götürür öz apaya, öz tərəfinə, öz evinə bütün yolları mı bağlayırlar? Məsələn oturacaq bu dövlət nə qara bir dövlətdir. Biz mi ona dəfələn deyəcək sənin işin vəzifən? Yo, o dövlətdə o sistemdə hər kəs bilir. Bax karməndi bilir vəzifəsi nədir. İhmal etsə onun cərimesini çeker, ihmal etse onun tənbih olar, tövbih olar, hakkından çıkarlar. Bunu memurlar da bilmedi. Biz herkese bilirik memura gelince, devlet memuru gelince onda kolumuz bağlıdır. Gaz problemimiz yaşayırıq. Gaz fişi yazana ya idare gaza getmirik. Berg meselesi yaşayırıq. İdare berge, berg memurunun yakasını yapışa bilmirik. Bizi devletten düşündürüp Mehmet Bey. Devlet yoktur diye boşluyup. Ama bu devlet adamlarını biz yakasını yapışabildik. Demişsiniz derdiler. İdare gitmek lazım değil. Onlara itiraz edin. Hak budurdu. Bu hakları böyle isteseniz sabah bir gün devlet kurduz. Devlet esas şeyler, payeleri esas kımı doğru olar. Onda koymazsan ki devlet geçti bir nefer eline hemen diktatör olar. Bu millətdir ki, gərək mütalibəkar ola, devlət də otura millətə bərnamə şey hesab kitab verə. Deyə ki, əziz millətim, sənin verdiğin vergi bu yerlərdən istihsal etdiyimiz, mədənlərdən istihsal etdiyimiz servətlər, alış-verişə çıxartdığımız bazar, beynəlmiləl bazara çıxartdığımız neft, qaz, daş, dəmir, qızıl bu qədər eləyir. Ve kaderlerini bu yerlere haşlamışız. Millet bakıyor bizim millette diğerine devlet bizim millette mutalip geldik hiç paslarda da yoktu ki. Kim soruşa bile ki ay devlet sen bizden ötürsen bu kadar pulu Lubnan'da, Filistin'de, Suriye'de ne bileyim orada burada nece yaparım haşlıyorsun? Kimin pulunu kimden icazı alırsan yaparsın kaybıysa. Bunları öğrenmemiz lazımdı ki hem bugün hem günü sabah öz devletimizde kurduk. Tutalım bütün Azerbaycan'da oldu. Mütmain olun bunları
Eğer devlet üstüne gelen adamları sorgulamasanız, mutalebeciler olmasanız başka bir diktatör yaratacaksınız. Fas diktatör yerine bir de Türk diktatör yaratacaksınız. Bu önleri bunu kültürel olarak, ferhenc olarak kabul etmemiz lazımdır. Mutalebeciler olmalıyız. Filankes filan sözü dedi, günü sabah ne olacak belli değil. 35 milyon Mehmet Bey söz belki bitkili haşiye yedir bu işçiden cümleyle verim size. Belki başka bir zaman da bunun hakkında danışmamız lazımdır. 35 milyonu Azerbaycan Türk'ü talihi bizim talihimizdi. Onların hakkı, onların hukukunu müdafiye etmek, kültürünü, medeniyetini müdafiye etmek bizim hakkımızdı dedi. Yani haklıydı da. Prezident İlham Aliyev, Azerbaycan Cumhurbaşkanı. İndi biz apasil, kardeşim buyur gel ne iş görmek lazımdı. Dedim de bunların hakkını müdafiye edeceğim. İndi müdafiye et. Biz yine soruşak diye kardeşim söz dedin. Buyur gel indi ne işler görmelisin. Ne işler göreceksiniz. Ne işler görmüşsünüz. Ne işler ya görmeyeceksiniz mi? Mutalebiciler buna diyenler Mehmet Bey. Herkes. Ben Türkiye'ye bak Türkiye'de zelzele olup Tebriz'den de Urmiye'den de çok yaşasınlar. Hatta akşam belki sen de programa bakırdın. Bütün şebekeler 200 tane televizyon şebekesi yardım yığdı. Neçe milyardlar yardım yığdılar. Orada ile Tebriz'den de yardım var idi. Tehran'dan da yardım var. Türkler yardım ediydiler. Birçok yerlerden yardım ettiler. Hatta konsolosluklara aparıp yardım gönderdiler. Ben geçen günlerde eşittim Tehran'da da bu hatta pul yığdılar. Apayla yardım etsinler. Bakın bunlar yardım edildiler. Söz budu. Bir attım ben götüreceğim. Sonra da Güney Azerbaycan'ın hakkını günü sabah diyeceğim ama kardeşim müdafiye etçinim. Ben senin kardeşinim. Kardeşliğimi ispat edeceğim. Sonra da hakkımı isteyeceğim. Böyle kuzey güney diye bir şeyimiz yoktu diyerek. Gerçekten de huzurdu. Çünkü oradaki teröristleri Mehmet Bey geçen programda danıştım. Orada deşifre olandı. Gelip de koydanları yemek dağıdılar. Sekkel buradan Hüseyin İlyon gelip indirin yemek daha. Gelip de Güney Azerbaycan'da gelip de Koy'da, Tebriz'de, Urmu'da, Selmas'ta, Sulduz'da ben bu şeyleri ele getirdim, soruştum. İlla ki bu bölgede Mehmet Bey. Böyle neyi yığırlar üzerine? Hüseyin İlyon. Değerli milletimiz. Bunlar Hüseyin İlyon yok. Maviye yundular. Hemen çukurağını taktı neyzenin başına. Ha, onun için birisi çayasın. Yani bunlar Yazid'in tam özüdüler. Aman atları nerede? Terör adamlarıdılar. Türk düşmanıdılar. Türkçe danışırlar. Kum'da eğitim almışlar. Azerbaycanlıyım mı değiller? Azerbaycan'a, Türklere karşıdılar. İslami devlet stiller kurallar yalan değiller. İslam'dan hiç bunların anlayışı yoktu. Terör örgütüler, insanı öldüren adamdılar. Böyle cevaplar bizim içimizde Hüseyin İlyon, Zeynep İlyon yani bu atları da lezene saçmıyor. Yani bizim onda biz Güney Kuzey arasında derdi ele bir dertti birbirine bağlıdır. Bir millet olarak gerek bu yanda da deşifre olurlar. Bu yandan kaçıp o yana gidenler, o yandan kaçıp bu yana gidenler içimizde gerek deşifre olurlar. O sebeple de bizim derdimiz aynıdır, sevgimiz aynıdır, yolumuz aynıdır. O sebeple de Güney Azerbaycan'da bir devlet yoksa Kuzey Azerbaycan'da bir devlet var. O devletin de gereği nedir? Güney Azerbaycan'ın yanında olmak. Güney Azerbaycan'ı doğru düzgün milletini, kültürünü, milli faallarını, altyapıları oluşturmak. Kültürel yapıları oluşturmak. Radyo, televizyon, gazete, araştırma merkezi, Dil, Yazarlar Birliği ve birçok şeyler. Belki de başka bir programda bunu danışalım. Mutalebe etmemiz. Yani öz devletimizden de istemeliyiz. Yalnız İran rejimi devleti değil. Biz özümüzden Türkiye'den de istemeliyiz. Kardeşim ben Türk'üm. Benim hakkım benden Özcan'ın yine farkı ola. Niye farkı olmasın? Çünkü ben Türk'üm. Türkiye'de benim vatanımdır. Azerbaycan'da benim vatanımdır. Kırgızistan'da benim vatanımdır. Ben Türk'üm. Türk insanıyım. Ve öz evimde rahat olmayacağım ya. Öz evimde hiç imkanım olmayacak mı? Bunları mutalebe etmemiz lazımdır. Mehmet Bey belki biraz haşiye geçtik. Yani Xoy zelzelesinden mutalebe gerilden gittik. Nemhara çıktık. Her neyse
Bunları da zaman zaman danışmamız lazımdır. Bilsinler, hər kəs bilsin. Bu millətin başında hər kəs olur olsun. İstər Fars olsun, istər Azərbaycan Türk olsun. Hər kim olur olsun, biz haqqımızı mütalibə etməmiz lazımdır. Biz istəklərimizi dilə gətirməmiz lazımdır. Biz qardaşcana, dostcana, təmizliklə çox apaçıq tənqid etməmiz lazımdır. Yoxsa sonra başqa bir yanlışlara yol veriləcəkdir. Mən belə düşünürəm, Məmməd bəy. Bilirəm ki, bu haqda sizin də bəlkə də fikriniz varsa, buyurun, ikinci bölümdə bəlkə başqa şeylərlə, konularla da devam edəcək. Aha, Məmməd, 5 dəqiqəmiz qalır. Onda siz söz söhbəti siz Əsbəy, olsun. bey, bir daha baxın, mən buna lazım görəm, işarə edeyim. Biz bəzən tembelliğimizi, bəzən qorxaqlığımızı, bəzən ərincəkliyimizi üstünü örtürük. Adını qoyuruq ki, məsələ, biz gələcəkdə dövlət sahibi olacaq və hər nəmənə həll olacaq. Və bir daha məcbur olurum tekrar edeyim ki, umumən baktığımızda bu sözleri danışanlar, o adamlar da ki, günü büyün de o devletin yaranması için yeterince ne mübarizə edirlər. Çünkü o devletin yaranması için de mutalibə mənası yok da, doğruca ki, mübarizə eləyəsən de. Mübarizə de eləmirlər belə çoxları. Bəs əsas sözüm budur ki, lütfen o tembelliğe, o ərincəkliyə, o qorxaqlığa ilk başta qalib gəlin. Əvvəl ona qalib gəlin. Ona qalib gələndən sonra bayaqdan dedik və tikrar olacaqdı. Biz elə həmin bu işğalçı dövlətdən də yeri gələndə mütalibə demək olar çərçivəsində. Yeri gələndə mübarizə çərçivəsində. Yaxşı. Öz istəklərimizi dilə gətirməliyik. Niyə mütalibə deyirəm? İndi biri deyək ki, işğalçı bir rejimdən mütalibə eləməzlər. Yoxsa kardeşim, sən mübariz elə. O sözü deyən adam lütf eləsin, mübariz eləsin. Mən mütalibənin amma qapısını o sözə xatir bağlaya bilmərəm. Ya şəxsən düşüncəmdə mütalibənin qapısını bağlaya bilmərəm ki, biri qeydə deyə ki, işğalcər bir rejimdən mütalibə eləməzlər, mübariz eləyirlər. Bismillah, siz buyurun mübarizəz eləyin və ittifaqən mən də deyirəm ki, mübariz eləyin olun. Ama kardeşim birinin şəraiti zindəcanlığı her ne dəlillə cura elədir ki o mübarizə eləyə bilmir mütalibə. İttifaqa mütalibə özü bir növ mübarizədir. Bunu zaman zaman ittilat rejimin ittilat sistemi zaman zaman təhbir yazımızdan ötürü zəng vurub 40 dəqiqə, 50 dəqiqə telefonda ya bəzən çağırıb orada 40 dəqiqə, 50 dəqiqə, 1 saat, 2 saat bəzən üz-üzə çağıranda hətta 2 gün o həssasiyyətlərini ki, tökürdülər eşiyə Məsud bəy. Dəqiqən görürdün ki, elə bu mütalibə özü böyük bir dənə mübarizədir. Bu intiqad özü böyük bir dənə mübarizədir. Və mən çox açıq deyim. Bu dəqiqələrin, bu proqramın son dəqiqəsində bunu deyirəm Məsud bəy, ikinci bölümdə bəlkə bu məsələləri danışmaq olar. Elə Hüseyniyyum məsələsində də bir iki mətləbim var idi. Bəli, çünki bu bölüm sona çatıb da o indi demirəm. Bəli, son cümləmi bu bölümdə beləsi mən qurtarım ki, ittifaqa o yazılar ki, mütalibə mehver baxış açısıyla yazılırlar. O intiqadlar ki, Cumhuri İslami'nin anayasası çerçevesinde yazılırlar. Hakimiyyəti daha çok korkuya salırlar. Ben buna şəxsən şahid idim o yazılarımın orada. Niye? Üç dəlil var. Bir, o yazıları hamı rahat paylaşabilir. Heç kimsə qorxmur onları paylaşmaqdan. Mərdumun içində, normal insanların içində kəlos yetərincə siyasiləşməyiblər, o yazılar daha çox təsir qoya bilir. Ta o biri yazılar ki, ay asacaq, kəsəcək, dipdən vuracaq, öldürəcək. Son cümlə, bəli, mənlə də eşitsəz deyəcəyim ki, bu rejimi ki, dipdən vurasın. Amma
O için mütalibə mehver fəaliyyət eləyir. Onun əl qolunu bağlamağa heç kimsənin haqqı yoxdur və hətta onun elə bu mübarizə mehver fəaliyyətlər qədər təsiri vardır. Hala cüziyyat vardır. Aya onlar hiç mütalibə mehveri adı altında Cumhur-i İslami'nin bütün zəiflərini, cinayətlərini və demək olar zülmülərini ört bastır eləmək istəyirlər. Onlara bizim təpkimiz nədir? Məsud bəy, bu sualla mən bu bölümü icazəsizlə sonlandırıram. Hörmətli izləyicilərimiz, bir qısa ara verək. Bir qısa aradan sonra bir daha qulluğuzda olacağıq. Və elə mən Məsud bəy belə tərzif verirəm ki, elə bununla qabağa gedək ki, mütalibə mehvərlik adı altında Cumhur-i İslaminin cinayətlərini, zülmlərini ört-basdır eləmək mümkünmü? Onun da adını mütalibə mehvərliyə yapışdırmaq ola bilərmi? İkinci bölümü bu sualla bəlkə bilmirəm. Mən belə məsləhət bilirəm. Məsud bəy də nəcür məsləhət bilsə özür idamə veririk. Hörmətli izləyicilərimiz sağ olun. Bir qısa aradan sonra qulluğumuzdayıq.